Qafqaz Universiteti ilə British Council-un birgə layihəsi Fame Lab-ın ikinci yarım final mərhələsi keçirilib. Bu mərhələdə münsifləri heyəti tərəfindən finala vəsiqə qazanan 10 nəfər bəlli olub. Şöhrət laboratoriyası Fame Lab-ın ikinci yarım final mərhələsində də bacarıqlı gənclər rəqabət apardı. Elmi mövzusunu 3 dəqiqə ərzində daha orijinal və sadə üsulla təqdim etmək uğrunda gərgin mübarizə getdi. Bu dəfə piyədədir, işığın polarizasiya hadisəsi, pik teoreminin əyləncəli təqdimatı, üç bucağın və dörd bucaqların daxili bucaqlarının cəminin sübutu eləcə də digər mövzular üzrə çıxışlar oldu. Müziklər heyəti tərəfindən qiymətləndirmə də fərqli idi. Həm tələb... Gündəmdə olan bir mövzu, bu mobil telefonlar, danışmalar daha maraqlı hazırlaya bilərdin. Həm təəssüf... Əlavə vaxt verdik, amma artıq bu 3 dəqiqə içində olan təqdimat olmadı, təəssüflər olsun. Həm də razılıq ifadə olundu. Mən deyim ki, mən də sizə qatılıram, dünyanın sonu var herhalde. Bəzi iştirakçılar üçünsə yaxşı təqdimat əsir şansa çevrildi. Bizim dərslərə gəlmədən qayıbdan az qala qalacaqsan, gəlmədiyinə nəsə deyib, birazını sinmək olar. Daha sonra 30 iştirakçı arasından 10 finalçı seçildi. Çox çətin oldu, bilirəm. Amma ümid edirəm ki, arxada qalanlar da heç uzanlar deyillər. Çünki yarın finalın özündə belə iştirak eləmək, buraya qazanmaq, buraya gəlmək, bu səhnədə öz arzu və istəklərinizi həqiqi mənada ifadə etmək özü də böyük bir nailiyyətdir. Həyəcanlarını gizlədə bilməyən finalçılar daha yaxşı çıxış edəcəklərini dedilər. Finalda ümidlərinizi puç eləmərik, daha möhtəşəm bir ideyalarla qarşınızda olarıq. Sonda hər bir iştirakçıya sertifikat və hədiyələr təqdim olundu. Qeyd edək ki, Fame Lab layihəsinin final mərhələsi mayın 5-də ictimai televiziyada reallaşacaq. Qalib iştirakçı isə Böyük Britaniyanın Cheltenham Elm Festivalında ölkəmizi təmsil edəcək. Ülkər Sarıyeva, Arif Həsənov, Ceyhun Hüseynli, Carçı.